Prezident İlham Əliyev fevralın 23-də İran İslam Respublikasının Yol və Şəhərsalma naziri, Azərbaycan-İran İqtisadi Əməkdaşlıq üzrə hökumətlərarası birgə komissiyasının həmsədri Fərzanə Sadiqin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Söhbət zamanı Fərzanə Sadiqin ötən il ölkəmizə səfəri və Prezident İlham Əliyevlə görüşü məmnunluqla xatırlandı. Dövlətimizin başçısı bir müddət əvvəl İran prezidenti Məsud Pezeşkiyanla telefon danışığını xatırladaraq, həmin telefon söhbəti əsnasında dost ölkələr kimi Azərbaycanla İran arasında qarşılıqlı əməkdaşlıq məsələlərinin müzakirə olunduğunu dedi. İkitərəfli gündəliyin genişlənməsini məmnunluqla qeyd edən Prezident İlham Əliyev, Azərbaycanla İranın birgə icra etdiyi layihələrin həm ölkələrimiz, həm də region üçün geniş imkanlar açacağını vurğuladı. Dövlətimizin başçısı Fərzanə Sadiqin ölkəmizə səfəri çərçivəsində bütün bu məsələlərin müzakirə ediləcəyinə və səfərin yaxşı nəticələrinin olacağına ümidvarlığını bildirdi. Azərbaycanın yenidən gəlməsindən məmnunluğunu ifadə edən Fərzanə Sadiq qəbula görə dövlətimizin başçısına minnətdarlıq etdi. O, İran İslam Respublikasının prezidenti Məsud Pezeşkiyanın salamlarını dövlətimizin başçısına çatdırdı və vurğuladı ki, İran prezidenti Azərbaycanla münasibətlərə xüsusi əhəmiyyət verir. Dövlətimizin başçısı salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Məsud Pezeşkiyana çatdırmağı xahiş etdi. Fərzanə Sadiq ölkələrimiz arasında tarixi, dini və mədəni əlaqələrin mövcud olduğunu vurğuladı. Söhbət zamanı Bakıda keçiriləcək Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında iqtisadiyyat, ticarət və humanitar sahələrdə əməkdaşlıq üzrə Dövlət Komissiyasının 17-ci iclasının əhəmiyyətinə toxunuldu. Şimal-Cənub nəqliyyat dəhlizi, Araz çayı üzərində Ağbənd və Kəlalə məntəqələrini birləşdirən avtomobil körpüsünün inşası və qarşılıqlı maraq doğuran digər məsələlər müzakirə edildi.